Salam, məzlum halına salınmış ac, yalavac Azərbaycan xalqı. Bu halınızla hələ də salamat qala bilmisinizsə, deməli sizin üçün yaşamağa, yaratmağa, dirəniş göstərməyə dəyir. Siz varsınızsa, bizi də öz varlığınızla məmnun edirsiniz. Oyadacağıq sizi, bu xalq uca millətdir. Bugün çox önəmli bir mövzudan danışacağıq. Müxalifətçi kimi tanıdığımız, ancaq təkcə mülklərinin qiyməti 30 milyon manatdan çox olan bir şəxs. Kimdir o? Sizdən çox önəmli bir xahişim var ki, verilişimizi mütləq sonacan və sonunacan izləyəsiz və elə bu anda bəyənəsiz. Beləliklə, studiyada Arzu Sayadoğlu, Kanal 13-ün efirində isə Bumerang verilişidir. Çur Qurban Məmmədov, onu bir çoxları vəkil, bəziləri siyasətçi, hüquqşünas, Azər Freedom TV-nin sahibi, aparıcı, gətirici, siyasi məhbus, blogger və siyasi bitməyən obrazlarda tanıyıb. Tanıyıb ən doğrusunu siz deyin. Bunun hansı yuvanın quşu olduğunu özünüz görün. Ancaq bizim bugünəcən tam dəqiq bilmədiyimiz və deyəcəyimiz daha bir rol var ki, sən demə. Qurban mülklərə, imarətlərə sahib olan böyük bir oligarx imiş. Hökumət mətbuatının yazdığı bunlardır. Az qala adamın Bakının elə bir rayonu yoxdur ki, orada villası, evi olmasın. Gözü eynəkli, dili tənqidli, üzü saqqallı Qurban Məmmədov. Məmmədov Qurban. Naxçıvanın Babək rayonunda doğulan 63 yaşlı Qurban İngiltərədə otursa da, hökumət yönümlü yandaş mətbuat yazır ki, odlar yurdunun paytaxtında adam binalar, hektarlarla torpaq sahələri, villalar, mülklər və əmlaklara, bir də imarətlərə sahib imiş. Biz də onlara istinadən həmin sərvətlərin uzunca siyahısını sizə təqdim edirik. Adam elə-belə boş oturmuydu, boşuna danışmırmış. Söyüş kampaniyasına havaydan başçılıq etmirmiş. Qurban Məmmədovun mülklərinin siyasi gəlsin. Məlumata görə Q. Məmmədov, yəni Qımı, Nərimanov rayonunda qeyri-qanuni tikililərə nəzarət edən icra hakim niyyətinin işçisi Nurlan Həsanovla sövdələşməyə gedərək saxtakarlıq yolu ilə ona aid olan 130 kvadrat metrlik mənzilin sahəsini sənədlərdə 480 kvadrat metr kimi rəsmiləşdirib. Adam da dırnaq arası fərasətə baxın. Bəzən hökumətə, bəzən isə müxalifətə dil uzadan xoruz ilində doğulan yoldaş Qurban Bəycikgil ailəlikcə biznesmen imişlər. Nağiyev küçəsi 4 ay ünvanında 190 kvadrat metr qeyri-qanuni yaşayış sahəsi onun öz adınadır. Həmin küçədə 4/6 ünvanında 184 kvadrat metr qeyri-yaşayış sahəsi də onlardadır. Yəni onun öz adındadır. Wellmax şirkətinə kirayəyə verib Qurban. Həmin ünvanda 193 kvadrat metr sahəsi olan mənzil onun həyat yoldaşı Mehbarə xanım Məmmədovanın adınadır. Eyni ünvanında bu artıq 5-ci mənzildir. 193 kvadrat metr mənzil qızı Turan Akbayevanın adınadır, oldu 5. Həmin ünvanda 143 kvadrat metr qeyri yaşayış sahəsi qızı Günel xanım Məmmədovanın adınadır. Patronları Bakıda, gülləsi və silahı isə Böyük Britaniyada olan yoldaş Qurban Məmmədovun mülkləri bunlarla bitərmi sizcə? Əlbəttə ki, xeyir. Hələ xırda mırdalarını sadalamışam. Keçək irilərə, el dilində desək, zırpılar gəlir. Naxçıvanlı Qurban Məmmədov doğulduğu Babək rayonunun adına susuyub, Mühdi Hüseynzadənin adını daşıyan yerdə mülk sahibi olmaq necə bir hisdir deyib, Nehtiyabad qəsəbəsində də 3 torpaq sahəsinin sahibidir. Oldu 9, ümumilikdə 1 hektar bitmədi, davam edirik. Kanal 13-ün efirində Bumerang verilişini izləyirsiniz, dəyərli izləyicilər. Verilişimizi studiyada Arzu Sayadoğlunun təqdimatında izləyirsiniz. Cəlil Məmmədquluzadə öz yazısında Qurban Əli bəyi təsvir edirdi. Ancaq bizim bugünkü verilişimizin mövzusu o qurban kişi deyil, əkil-bəkil quş olan, Londona qonmuş olan Naxçıvanlı Qurban Məmmədov. Mülklərinin siyasına davam edirik. Məlumata görə Nərimanov rayonu Nəsib bəy, Yusuf Bəyli küçəsi 11 ünvanında fərdi yaşayış evi Qurban Məmmədovun adınadır. Küçəyə baxın, Nəsib bəy, Yusuf Bəyli. Oldu 10. Xoca Həsən qəsəbəsi, Ağazadə küçəsi 2 fərdi yaşayış evi qızı Turan xanım Haqverdiyevanın adınadır. 12-cini təqdim edirik. Nərimanov rayonu Daş Karxanası küçəsi 163B ünvanı fərdi yaşayış evi Qurban Məmmədovun oğlu Elnur Məmmədovun adınadır. Şəki şəhərində də qalmayıb Kazımov küçəsi 23 saylı fərdi yaşayış evi qızı Günel Məmmədovanın adınadır.
14-cü Biləcəri qəsəbəsi Hüseynov küçəsi 56 mənzil 4 ünvanında əmlak xanımı Mehbarə xanım Məmmədovan adındadır və 15-ci Məmmədli kəndi Zabrat Kürdəxanı qolunun qərb hissəsində 2 saylı binada 42 nömrəli mənzil də oğlu Elnur Məmmədovun adındadır. Neçə olsa yaxşıdır? 15. Qurban elə belə adam deyil. Müxalifətçi kimi tanıdığımız Bəy Qurban boş durmuyub. Nərimanov rayonu Əliyev küçəsi 7A saylı binada 32 nömrəli mənzil qızı Günel xanım Məmmədovanın əri Cəsarət Muradovun adındadır. Bilirəm, bezmisiniz, amma hələ siyahı tamamlanmayıb. Və sonuncu Nizami rayonu Nuriyev küçəsi 27 mənzil 82 ünvanında qızı Günel xanım Məmmədovanın əri, yəni yenə Cəsarət Muradovun adındadır. Bu sadaladıqlarımız bilinənlərdir, yəni hamısı deyil. Bizə müxalifətçidir deyə təqdim edilən Məmmədov Qurban özünə bəlli sayda kütlə toplaya bilib, təbii ki, bu mövqeyinlə. Məmmədov bütün bunları əldə etmək üçün nələri və ya kimləri qurban verib, alıb, satıb bilmirik. Ələsgər deyimi ilə desək, ay həzərat, gəlin sizə söyləyim, bu dünyanın xəyanatı çıxıbdı. Molla şeytan olub, axın şeytbaz, məşədi, kalvayı, lotu çıxıbdı. Hökumət yönümlü mətbuatın yazdığına görə Qurban Məmmədova bu mülklər Ramiz Mehdiyev bəy və Əli Həsənov bəy tərəfindən peşkəş edilib. Yəni, Qurbana sponsorluq patronajlığını bu iki şəxs, istər müəllim deyin, ya deməyinlər edib, Mehdiyev və Həsənov. İddiaların nə qədər doğru olub-olmadığını zaman göstərəcək. Hökumətin tənqidçisi kimi tanıdığımız Qurbanın Bakı ətrafı mülklərinin dəyəri ay cəmaat hesablamalara görə 30 milyon manatdır. Və daha da çoxdur. Buraya hədiyyələr, telekanalı üçün ayrılan ianələri və digər sövdələşmələri də əlavə edəndə, dırnaq arası xərac kimi verilənləri də aid edəndə onda məbləğ böyüyür. Sığınacaqları saymaqla bitməyən yoldaş Məmmədovun sığındığı dövlət məmurları onu əməllicə sərvət yağışına tutublar. Kimin diktəsi ilə? Buna siz cavab verin, dəyərli izləyicilər. Yazılan məlumatlara, daha doğrusu iddialara görə 2011-ci ildə Gilan MMC-yə məxsus olan Azərtrans MMC-nin həmin ərazidə tikinti məqsədi ilə sakinlərini köçürməyə başlayıb. Məmmədov isə saxta yollarla 480 kvadrat metr yazdırdığı ərazi müqabilində əmlakın verilməsi ilə razılaşmayıb. İddialarda bildirilir ki, onunla bu məsələdə sövdələşməni kim eləsə yaxşıdır? Nərimanov rayon icra başçısının müavini Şahmar İbadov və Fövqəladə Hallar Nazirliyinin tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin İdarə rəisinin müavini İbrahim Hüseynov aparıblar. Daha sonra keçmiş administrasiya rəsmisi Həsənov Əli, Nərimanov rayon icra başçısı Abdin Fərzəliyev bəyə əmr edib ki, sözgedən məsələni həll elə. Abdin Fərzəliyev isə tərəddüd edərək məsələni biraz uzatmağa, ləngitməyə başlayıb ki, görək nə olur. Sonra isə Ramiz müəllim qarışıb, o icra başçısına Məmmədov məsələsini dərhal həll etməyi tapışırıb. Beləcə, Qurban Məmmədov həmin mülklərə sahib olub və bu həmin Abdin Fərzəliyevdir ki, Putin ona dostluq ordeni vermişdi. Nəzərə almaq lazımdır ki, nə Rusiya prezidentinin, nə də digər dövlət rəhbərlərinin Azərbaycanda icra başçısının dövlətinin ən yüksək ordeni ilə təltif etmə təcrübəsi yox idi. Putin və bizdə isə icra başçısı. Yaddaşım mən aldatmırsa 2013-cü ildə yaşanmışdı bu hadisə. Həm də rəsmi Moskva ilə Azərbaycan hökuməti arasında soyuq küləklərin əsdiyi bir zamanda ödülləndirilmişdi Abdin Fərzəliyev. Bilgiləri eşitdikcə özünüz fikir parçalarını birləşdirməyə və olayları təhlil etməyə çalışın. Gerçəkləri siz tapın. İddiaların gerçək olub-olmamasının tənliyinin, düsturunun həllini siz özünüz həll edəcəksiniz. Yazılan xəbərlərə görə yoldaş Əli Həsənovla Abdin Fərzəliyevin yaxınlığı sir deyil. Dəfələrlə Rusiyaya birgə səfərləri ediblər, gizli, açıq, yarımçıq görüşləri keçiriblər. Keçən ilin may ayında həm Həştərxana, həm də Moskvaya qeyri-rəsmi gizlicə səfər ediblər məlumata görə. Ey gidi dünya, dünən fərman verənlər bu gün can verir. Akademik Ramiz Mehdiyev müəllim və Əli Həsənov. Kimin əvvəli, kimin sonu deyəcəm sizə. Bu hakimiyyətə xidmət etməyinin sonunun belə olacağını proqnozlaşdıra bilməliydiniz gərək ki. Kariyeranızın başlanğıcında xalqın yanında olmalı, əli təmizliyi seçməliydiniz. Cənablar, artıq gecdir, yəqin ki.
Belə, bumerang verilişi tamamlanmaq üzrədir, dəyərli seyircilər. Hər dəfə bumerangda ranklı və ranksız məmurları mətbu ringimizə söz fırçası ilə sizə təqdim edirik. Ümid edirik ki, tam demokratik, hüquqi, milli siyasətin yürüdüyündüyü bir ölkədə yaşayacaq. Bunun üçün vətəndaş aktivliyi və həmrəyliyi çox önəmlidir. Həmrəylik demişkən, bizimlə həmrəy olmaq üçün elə bu anda verilişimizi izlədikcə fikirlərinizi videonun altında yazmağı unutmayın, lütfən. Bumerangın bu bumunu milyonları üzə çıxarmaqla cingildədirik. Özünüzə yaxşı baxın ki, növbəti verilişdə görüşə bilək. Belə də ki, biz özümüz bir güzgüyük. Bizə baxsanız, öz taleyinizi və özünüzü orada görə biləcəksiniz. Gözünüz bizdə olsun. Belə ki, gözünüz üstə yerimiz var. Sonda sizə sual. İndi Qurban Məmmədova bu əməllərindən sonra nə deyək? Müxalifət ya müxalif ət? Hələlik.